İlahiyatçı Yaşar Qurbanovun təqdimatında Cümənin Bərəkəti başladı. Rəbbimizə şükürlər olsun. Uca Allah'a həmd-i sənalar olsun. Uca Allah'ın salamı, salavatı Peyğəmbərimiz sallallahu aleyhi ve sellem onun əhl-i beyti, əsabların üzerine olsun. Bu gözəl cümə günündə bütün dinləyicilərimizi salamlayırıq. Uca Allah təala bu cümə gününü xalqımız üçün xeyirli, bərəkətli eləsin. Bu cümə günündə Rəbbimiz bütün dualarımızı qəbul eləsin. Həqiqətən cümə günü mübarək bir gündür. Duaların qəbul olunduğu bir gündür. Hər zaman bunu xatırladırıq ki, dualarımızı artıraq. Xüsusən də cümənin son saatları, yəni axşam namazına az qalmış. Uca Allah təaladan arzum odur ki, hər kəsin dualarını bu gözəl cümə günündə qəbul eləsin. Biz keçən də çox gözəl bir mövzuya toxunmuşduq. Bu mövzunu davam edəcək. Həmçinin dinləyicilərimizə xatırlatmaq istəyirəm ki, 100.5 TMB Instagram səhifəmizdən də bizi izləyə bilərlər, canlı izləyə bilərlər. Rəbbimizə həmd olsun, həqiqətən də bu gözəl cümə günlərini dinləyicilərimizə bərabər dualarla yaşayırıq. Həqiqətən də Rəbbimizin böyük bir nemətidir bizlərə bəxş edir. Rəbbimizə həmd olsun. Biz keçən verişimizə çox gözəl bir mövzuya toxunmuşuq. Həqiqətən elə bir əzəmətli bir mövzu ki, dinləyicilərimiz o mövzudan sonra düz biz mövzunu bitirməmişdik, hələ davam olacaq, amma dinləyicilərimiz yazırlar ki, inanın, biz yazdıq ki, 3 gün ərzində o zikrə sarıldığım sıxıntılarım aradan qalxdı. Başqa bir dinləyicimiz yazır ki, dualarım qəbul olundu. Əlbəttə ki, bu Rəbbimizin bizlərə vəd etdiyi nədir? Ən böyük nemətidir. Vəddir bu. Sadəcə insan bu vəd, Rəbbimizin vədini anlayaraq, bilərək yerinə yetirməlidir. Biz əvvəlki verişimizə toxunmuşduq. Həqiqətən Allahdan bağışlanma diləmək, yəni əstəğfurullah zikri çox önəmlidir. Peyğəmbərlərin həyatından bir neçə məsələyə toxunmuşduq. Ümumiyyətlə Quran-Kərimdə 100-dən çox yerdə Allah Taala bağışlanma, istiğfar zikri haqqında buyurur. Yəni istiğfar, yəni bir insanın deməsi ki, əstəğfurullah, Rəbbim məni bağışla, Allahım məni bağışla. Yəni öz dilimizdə də deyə bilərik. Necə biliriksə Peyğəmbərlərin hekayələrindən biz başa düşürük ki, Allah təala bizlərə Quran-Kərimdə buyurur ki, bütün peyğəmbərlər öz qövmünə sıx-sıx, tez-tez Allah təaladan bağışlanma diləməyi buyurublar. Nəyə görə? Bütün sıxıntılar aradan qalxsın, dualar qəbul olunsun. Biz o mövzumuza davam edəcəyik, hətta digər verişimizə Peyğəmbərimizin buyruqları var, vədləri var, müjdələri var, istiğfar bağışlanması diləməsi haqqında kim çox diləyərsə, olmuş hadisələr var. İnanın, özüm araşdırma elədim, 500-dən çox hekayə rast gəldim. İnsanlar başlarına yenə hadisəni danışırlar ki, hər kəsin müxtəlif bir sıxıntısı var. Deyir ki, Rəbbimizdən çoxlu-çoxlu bağışlanma dilədim, əstəğfurullah zikrini dilimdən düşürmədim, inanın, istəklərimə nail oldum. Çünki Rəbbimiz vəd edir. Çünki Allahdan bağışlanma diləmək Allaha ən uca bir qulluqdur. Çünki insan öz qüsurunu, acizliyini, naqis olduğunu Allaha etiraf edir və ondan yardım diləyir. Əgər belə olmasaydı, peyğəmbərlər belə bu zikrə sarılardı mı? Əlbəttə ki, yox. Baxın, peyğəmbərlərin günahları mı var? Yox. Amma bu özü qulluqdur. Allah dərgahında bir insan ucalmaq istəyirsə, əstəğfurullah zikrinə sarılsın. Üstəlik duaların qəbul olunması, üstəlik sıxıntıların aradan qalxması, peyğəmbərlərin belə sıxıntısı olubmu? Olub. Allah təala imtahan çəkir mi? Çəkib. Bəs bundan nə ilə aradan qalxıb peyğəmbərlər belə baxın, əstəğfurullah, Rəbbim məni bağışla, Rəbbim məni əff elə. Baxın. Allah təala Quran-Kərimdə bir ayəyə toxunaq. Yəni Allah təaladan bağışlanma diləməyin, yəni nə qədər önəmli olduğunu anlayaq ki və bunu anlayaraq bu zikrə sarılsaq, inanın, heç bir sıxıntımız qalmaz. Düşünün, insan yol gedir, boş vaxtı var, dilini alışdır bu zikrə, çox rahatdır, əstəğfurullah, Allahım məni bağışla. Görürsən, insan oturub bir yerə gedəcək uzaq bir məsafəyə, yolda ancaq boş xəyallara qapılır, düşüncələr, boş xəyallar, o boş xəyalların çoxu da sonra insanda sıxıntı yaradır, şeytan vəsvəsə verir. Elə ondansa yol gedirsən, boş vaxtın var, evində oturmuşsan, evində iş görürsən, denə ki, əstəğfurullah, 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 çox-çox denə. Baxın, Allah da Quran-Kərimdə Allahdan bağışlanma diləməyi rəhmətə bağlayır. Yəni, kim Allahdan rəhmət etməsini istəyirsə, Allahın rəhməti onu bürüməsini istəyirsə, istiğfara sarılsın. Çünki əgər Allah bir quluna rəhm edərsə, rəhmətini endirərsə, bol-bol endirərsə, onun ailəsi, həyatı, hər bir şeyi xeyirli, bərəkətli olacaq. Baxın, Allah da Quran-Kərimdə bizlərə Səmud Peyğəmbərin hekayəsini bildirir. Və ləqəd ərsəlnə ilə Thamud əxahum salihə əni'budullaha fəizəhum fəriqani yəxtəsimun. Şübhəsiz ki, Səmud qövmünə də Allaha ibadət etsinlər deyə qardaşları Salihi göndərdi. Yəni Salih Peyğəmbərin Səmud qövmünə göndərilməsini və qövmünə nəyi
təlqin edib, nəyi onlara buyurub, Allah-u bizlərə neyini Quran-ı Kerimdə misal çəkir. Əgər Rəbbimiz bunlara bizlərə bildirməsəydi, biz onu bunu bilməzdik. Rəbbimiz nəyə görə Peyğəmbərlərin həyatını bizlərə nümunə olaraq göstərir ki, yəni ən sıxıntı hallarında belə, Peyğəmbərlər belə, əstəğfirullah, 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 Rəbbim məni bağışla, Allahım məni bağışla deyərək Allaha sığınırlar. Salih'i göndərdi. Onlar isə bir-biriyle çəkişən iki qrupa ayrıldılar. Yəni biri qəbul etdi, digəri qəbul etmədi. Salih belə dedi, ey qövmüm, nə üçün yaxşılıqdan əvvəl pisliyə tələsirsiniz? Allahdan bağışlanmağınızı diləməli deyilsinizmi? Ola bilsin ki, sizə mərhəmət edilər. Nəml surəsi 45-46-cı ayə. Nə demişdi Salih Peyğəmbər? Ləvlə təstəğfirunallah, ləalləkum turhamun. Allahdan bağışlanma diləsəniz, diləməyə tələsin, diləməyə sizə təşviq edirəm, diləməyə sizə çağırıram, çağırıram. Nəyə görə? Ləalləkum turhamun. Ola bilsin sizə mərhəmət edilər. Baxın, Allah da bu ayədə mərhəmət, rəhməti ilə bağışlama diləmək neynədi? Bir qeyd etdi. Yəni, Allah rəhmətinin sənə bol-bol emməyini istəyirsənsə, o zaman nədir? Allah dağdan çoxlu bağışlama dilə. Allah rəhməti hər şeyi ahat edib. Amma burada nə var? Vahiyyə əxassu lilmustəqfirin. Və xüsusilə Allah dağdan xüsusi rəhmətini kimlərə indirər? Allah dağdan çox bağışlama diləyənlərə. Biz hər zaman Allahın rəhmətinə möhtacıq. Əgər Allah bir quluna rəhm eləsə, ona bütün xeyir qapılarını açar. İnsanın həyatında sıxıntılar baş verir, darlıq, acı günlər olur, vəsvəsə, sıxıntı, bəla, müsibət, xəstəlik, hər bir şey. Bunları aradan qalxmaq üçün insan hər zaman nəyə ehtiyacı var? Allahın rəhmətinə, xüsusi rəhmətinə, yəni o xüsusi anında, sıxıntı anında Allah ona rəhm eyləsin, rəhmətini endirsin və onun bütün sıxıntılarını aradan qaldırsın. Deməli, Allahın rəhmətinin enməsini istəyənlər, Nəyə bağlanacaqsınız? Əstəğfirullah zikrinə. Nə demişdi Salih əleyhissalam? Ləvlə təstəğfirun Allah. Nə üçün Allah dağdan çox bağışlanma diləmirsiniz? Diləməli deyilsinizmi? Sizi təşviq edirəm. Ləalləkum turhamun. Ola bilsin ki, sizə rəhm edilər. Çünki insan bəzən sıxıntı anında dua edər. Allahım, mənə rəhmətini indir, mənə rəhm eylə, mənə bu sıxıntıdan xilas eylə. Ola bilsin, duası qəbul olunsun və ya qəbul olunmasın. Birinci dərəcədə sıxıntını aradan qalxmağını istəyirsənsə, sənin xüsusi Allahın rəhmətinin sənə inməsinə ehtiyacın var. O zaman istiğfar dilə, çoxlu-çoxlu dilə, Rəbbim məni bağışla, Rəbbim məni bağışla, əstəğfirullah, əstəğfirullah. Çünki sən sıxıntı anındasan. Baxın, həmçinin Musa aleyhissalam hadisəsində. Nə demişdi Musa aleyhissalam? Bütün peyğəmbərlərin ilk öncə duası nə olub? Bağışlanma diləmək. Nə deyir Musa aleyhissalam? Rabbi xfirli vəl əxi. Ey Rəbbim, məni və qardaşımı bağışla. Və ədxilnə fi rəhmətik. Bizləri öz rəhmətinə daxil elə. Və əntə ərhəmur rahimin. Sən rəhimlərin ən rəhimlisən. Əraf surəsi 151-ci ayə. Baxın, özü və qardaş üçün etdiyi dua və bizi rəhmətinə daxil elə. Rəhmətin enməsi üçün nə lazımdır? Bağışlanma diləmək. Həmçinin başqası üçün dua etmək nədir? Ən böyük hədiyyədir. Ona görə də səxavətli nəfslər, bax belə olar, ancaq öz üçün deyil, başqalarını düşünər, başqalar üçün dua edər. Deməli, bizim bir insanın öz yaxınına, qardaşına, dostuna, hər bir müsəlmana ən gözəl hədiyyəsi nədir? Bağışlanma diləmək. Deyək, ey Rəbbim, məni bağışla, filan dostumu bağışla, filan qardaşımı bağışla, valideynlərimi bağışla. Çünki bağışlanma diləmək elə bir zikirdir ki, özün üçün və başqalar üçün edə bilirsən, ta Adəmdən sonuncu insana qədər. Və ən böyük də əzəmətli hədiyyə nə olardı valideynlər üçün? Bir evlad hər zaman valideynlər üçün bağışlanma diləsin. Valideynlər həyatda olsun və ya həyatda olmasın. Rəbbim, məni və valideynlərimi bağışla. Baxın, Nuh əleyhissalamın duasına. Bütün peyğəmbərlərin duasını açın Quran-ı Kerimdə, hamısı bağışlanma diləyib Allah dağdan və qövmünü bağışlanmaya çağırır. Nəyə görə? Çünki rəhmət bundadır. Rabbi xfirli vəli valideyyə, Nuh aleyhissalam, ey Rəbbim məni və valideynlərimi bağışla, vəli mən dəxələ beytiyə müminən, vəli müminin vəli müminət, məni evimə daxil olan mümin, mümin olaraq daxil olan, ümumiyyətlə, mümin kişi və qadınları bağışla. Baxın, Həmçinin buradan çıxan fayda nədir? Bir insan öz qonağı üçün də dua edər. Nə dua edər? Bağışlama duası. Nuh əleyhissalam birinci duanı etmişdi. Öz qonaqları üçün belə. Həmçinin bütün mömin kişilər üçün. Ona görə deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Əgər bir insan deyir,
bütün mümin kişi ve kadınlar için bağışlama dilerse, onların her biri kadar Allah ona sevap yazar. Ta Nuh'da, Adem'den son cinsine kadar. Demek ki Allah məni ve bütün mümin kişi ve kadınları bağışlar. Hayatta olanları ve dünyasını değişenler. Her birine göre Allah Teala lənət edir, sənə sevap verecek. Həmçinin nədir? Müminlerin üzerine düşen hak nədir? Diğer insana karşı, bir müsəlmana karşı. Onun için nədir? Bağışlama diləsin. Baxın Davud Aleyhisselamın hadisəsinə gələk. وظن داود ان ما فتنه فاستغفر ربه وخر راكعا واناب. داود bizim onu sınağa çektiğimizi düşündü, zannetti. Buna göre de derhal secdeye kapanarak Rabbinden bağışlanmasını diledi ve tövbe etti. Davud aleyhisselam görende ki bir meseleye göre Allah'tan onu sınağa çekip derhal nedir o sınağdan xilas olmak için, sınağdan uğurla çıkmak için nedir? Bağışlanma dilemi. Bakın altı bizlere Sad suresi 24. ayede buyurur. Yani ne demeydi bu? Rabbimiz bizlere burada ne bir tövsiye verir, ne bir ibret verir. Eğer bir insanın sıkıntısı var, bir insan imtihana cəlb düşüb, sıkıntısı var, problemi var, darlığı var, o zaman nedir? Dərhal bağışlanma dilə. Bax, ilk Davud Aleyhisselamın etdiyi neydi? Secdeye kapandı ve bağışlanma dilədi. Çünkü bilir ki, bağışlanma diləyəndə o imtihandan yaxşı çıxacaq. Her bir problemin olanda bağışlanma dilə. Bu bütün peygamberlerin sifətidir bu. Problem olanda, çıxılmaz duruma düşəndə insan bilmir bəzən neynəsin. Bəzən insanlar neynirlər? Kiməsə dərdini danışmaqla rahatlıq tapır. Veya bu dərdi problemi unutturmaq üçün bəzən görürsən ki insanlar gedib günah edirlər ki bir an unudum. Unudun, unuttum bir an. Sonra yeniden qayıdır. Bu çıxış oldu, yox. Bax, peyğəmbərlər bizim üçün nümunədir. Sıxındı, problem alın, nə inəyərdilər? Allahım məni bağışla deyərdilər. Bu bütün peyğəmbərlərin yolu nədir? Bax, budur. Mömin də nədir? Belə olmalıdır. Yoxsa sıxıntılarımız, kədərlərimiz aradan getməz. Ona görə bütün peyğəmbərlərin dəvətinin əsasını olub, bağışlanma diləməyə dəvət ediblər. İnsanlara bunu təlqin ediblər. İnsanlara bunu öyrədiblər və buna çağırıblar. Baxın, Nuh Aleyhisselam İsrarla deyir, qövmümü dəvət etdim. Uzun illər, Quran-ı Kerim buyurur ki, 950 il. Əvvəlki ümmətlər uzun yaşayıblar. 950 il Nuh Aleyhisselam neynədi? Dəvət etdi. İnni da'avtuhum leylən və nəhara. Gecə gündüz onları mən dəvət etdim. Açıq və aşkar. Nə üçün? Baxın. Fəqultu istəğfir rabbəkum innəhu kənə qaffara. Mən onlara dedim ki, Rəbbinizdən bağışlama diləyin, o bağışlayandır. Çünki Allaha qulluq İstiğfarsız təsəvvür edilə bilməz. Bir insan Rəbbinə qulluq etməyini istəyirsə, Rəbbinə yaxın olmağını istəyirsə, rəhmətin enməyini istəyirsə, hər zaman acizliyini etiraf etməyi istəyirsənsə, deməli bağışlama diləməlisən. Bağışlamanın içərisində bütün Allaha qulluğun sirri var. Nədir? Acizliyi etiraf, sıxıntını etiraf, həmçinin qüsurları etiraf. Peyğəmbərlər belə buna bu sarılıblar. Çünki peyğəmbərlərə bunu öyrədən kim? Uca Allah. Nə dedim onlara? Bağışlama diliyin. Çünki o bağışlayandır. 950 il dəvətin nəticəsi. Bağışlama diliyin. Allah sizi bağışlasın. Nuh aleyhisselam səbirlə dəvətdir. Baxın, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, sahabiləri hər məclisdə, bir gün ərzində 100 dəfə deyil, hər məclisdə, Peyğəmbərimizin oturduğu məclislər çox, görüşlər çox, hər məclisdə sayardıq, 100 dəfə deyərdik ki, Rabbi xfirli və tub aleyyə. Ey Rəbbim, günahlarımı bağışla, tövbələrimi qəbul et. Nəyə görə? Çünki bağışlama diləmək Allaha qulluğun təzahürüdür. Nuh aleyhisselam nə demişdi qövmünə? Fəqultu istəğfir rabbəkum innəhu kənə qaffara. Mən onlara belə dedim, ey Rəbbim, bağışlama diləyin, bağışlayandır. Nəticəsi nə olacaq? Yursuru səmə aleykum idrara. Səmadan sizlərə bol-bol yağış göndərər. Yəni baxın istiğfarın gücünə ki, buludlarla, yəni tonlarla o yağışı, suyu cəlb edir. Buludları cəlb edir. Nə? Bağışlanma diləmək. Tonlarla su ilə dolu olan buludları göndərən uca Allah-u Teala. Sən bağışlanma diləyəndə niyə sənin xüsusi problemlərini aradan qaldırmasın ki? Baxın, düşünün istiğfarın gücünə ki, tonlarla dolu buludları cəlb edir, suyu cəlb edir, rəhməti cəlb eləyir. Ona görə, ey qul, ey Allahın aciz qulu, sən də bağışlama dilə ki, Allah sənin ruhuna, bədəninə rəhmətini endirsin. Necə ki, yağış endirəndə hər yer dirildiyi kimi. Ailəndə, malında, mülkündə, ruzində bərəkət olsun. Uzaqlardan buludları göndərirsə, istiğfara görə,
sənə yaxın olan bütün xeyir qapılarını açmazmı uca Rəbbin? Əlbəttə ki, açar. Baxın istiğfarın gücünə, əstəğfurullah zikrin gücünə. Bununla bitirmi? Yox. Və yumdidkum bi anvalin və bənin. Baxın, dedi, mal mülkü, mal mülk və oğullar verərək sizə yardım etsin. Bax, demədi, versin mal mülkü, yardım etsin. Yəni, ruzunuzu bərəkət üzərinə bərəkət qalxsın və o mal mülklə, evladlarla sizə yardım etsin. Yəni, ruziniz mədəd olaraq, daimi olaraq, davamlı olaraq gəlsin və bu ruzi insan üçün həyatında yardım olsun. Ruzi var, bərəkət yoxdursa, nə faydası var? Ruzi var, ancaq başdan, başı bəlalardan əksik olmursa, nə faydası ola bilər? Ruzi var, insan xəstəliklərdən uzaqlaşa bilmirsə, nə faydası ola bilər? Ruzi var, bəlalar əksik olmursa, nə faydası olar? Ruzi var, amma qəlibdən darlıq, sıxıntı qalxmırsa, nə faydası var? Onda bu ruzi deyil ki, amma sən Rəbbindən ruzini istəsən, o sənə ruzi verirsə, istiğfarla, o ruzi sənin üçün yardım olacaq. Yəni, həyatın xoşbəxt olacaqsan, qəlbində rahatlıq olacaq, həmçin o ruzi sənə bərəkətli olacaq. Ruzi var, sağlamlıq yoxdursa, ruzidən insan həzz ala bilər, yox. Dedi ki, yumdidkum bi anvalin və bənin, evladlarınızı, mal mülkünüzü artırar, yəni davamiyyətli olar, onda bərəkət olar, həmçin evlad verər, yəni evladların gözünün nuru olar. Əgər insanın evladı gözünün nuru olmayacaqsa, insan nə fayda əldə edə bilər ondan? Amma istiğfar nədir? Yəti bilməl, mal mülkü cəlb edər, yakunu mədədən, insana yardımcı olar həyatında, bərəkətli olar. Həmçinin evladların bərəkətli olar. Deməli, istiğfar nədir? Mədədun fi həyatik, sənə həyatında Allah Taladan yardım, davamlı yardım. Ailəndə, evladlarında, mal mülkündə. Baxın, istiğfarın gücünə baxın. O evladların sənin üçün dinində, həyatında da sənə yardımcı olar. Yəni, gözünün nuru olar. Başını uca edərlər. Baxın, istiğfarın gücünə. Nuh əleyhissalam, hansı ki, qövmünə bunu tövsiyə etmişdi. Nə az, nə çox. 950 il. Biz bir gün istiğfar dilirik, sonra yoruluruq. Amma ən çox fayda kim görür bundan? Davamlı yol görürsən, miniyində, tıxacdasan deyək, boş vaxtın var. Boş-boş xəyallara qapılınca, denə əstəğfirullah, Rəbbim məni bağışla və bunu çox-çox elə, çox-çox etsən, əlbəttə ki, bütün xeyir qapılar açacaq, bizə də buna toxunacaq Allahın izniylə. Bir çox ayələr, Peyğəmbərimizin müjdələri, hətta olmuş hadisələrlə. Ona görə də gəlin dilimizi alışdıraq, kim bununla sabit ola bilir? Rəbbindən yardım diləyərsə, denə ki, ey Rəbbim, səni zikr etməkdə mənə yardımcı ol. Hər kəs deyə bilər ki, mən də Allahı zikr edirəm, çoxlu bağışlama diləyirəm, amma davamlı ola bilmir. Bir gün edir, digər gün yorulur, unudur. Çünki nəyə görə? Birinci yardım dilə, ey Rəbbim, səni zikr etməkdə, səni şükr etməkdə, sənə gözəl ibadət etməkdə mənə yardım etdinə. Əgər Allah Tala, necə ki, Həzrət Əlin gözəl bir sözü var, əgər bir Allah bir quluna istiğfar zikrini ilham edibsə, yəni onu yönləndiribsə, dilindən düşürmürsə, uca Allah Taala ona deyir, heç zaman deyir, bəla müsibət verməz, acı verməz. Bütün sıxıntılar aradan qaldırar. Rəbbimizə həmd olsun. Rəbbimizə şükürlər olsun. Uca Allah da bu gözəl cümə günündə dualarımızı qəbul eləsin, sıxıntılarımızı aradan qaldırsın. Həmişə olduğu kimi yenə də bugün kitabımızı hədiyyə eləyəcəyik. Ruhun əsl qidası zikir və dua. Sualımız çox gözəl, rahat bir sualdır. O sualın cavabını verəndən sonra orada bir gözəl müjdəni də mən dinləyicilərimizə qeyd edəcəm. Yəni o sualın cavabı Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədisinə gəlir. Quran-ı Kərimdə ən əzəmətli ayə hansıdır? Məhz adı da belə gedir. Ən əzəmətli ayə, yəni Quran-ı Kərimdə ən əzəmətli ayə hansıdır? Kim ona ilk cavab versə, ona ruhun əsl qidası zikir və dua kitabımızı Allahın izni hədiyyə edəcək. Artıq cavab gəldi. Maşallah. İlk cavab verən, deməli, Ayətül Kürsi, bəli, Ayətül Kürsüdür. 16:33-də cavab verib ilk dinləyicimiz. Ayətül Kürsüdür, bəli, Quran-ı Kərimdə ən əzəmətli ayə Ayətül Kürsi, yəni Əl-Bəqara surəsi 255-ci ayə. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir gün məsciddən çıxarkən Ubey ibn Ka'bı görür. Ubey ibn Ka'b Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin ən çox sevdiyi sahabələrdən birisi, qarilərdən birisi. Deyir ki, ey Əbəl Munzir, ey Munzirin atası, Quran-ı Kərimdə ən əzəmətli ayə hansıdır? Ubey ibn Ka'b deyir ki, Allah Rəsulu bilir. Yəni bilmirəm. Peyğəmbərimiz sonra ikinci bir də soruşur. Deyir ki, ey Əbəl Munzir, yəni düşün, cavab verməyə çalış. Quran-ı Kərimdə ən əzəmətli ayə hansıdır? Dedi ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə deyə cavab verdi ki,
Ayetil Kürsi, Əl-Bəqərə 255-ci ayə. Peyğəmbərimiz onun sinəsinə vurdu, deyir ki, Allah sən hər zaman sinəni elmi açsın. Peyğəmbər ona dua etdi. Yəni, elm sənə qəlbinə hopsun, yəni, elmi yaxşı öyrənə bilərsən. Baxın, və sonra buyurdu Peyğəmbərimiz s.ə.v. Ayetil Kürsi haqqında, İnnə ləhu lisənən və şəfətəyin. Ayetil Kürsi Allah dərgahında bəzi əməllərin forması var, surəti var. Deyir, onun deyir, dili, baxın, və iki dodağı var. Ərşin dirəyində, Allah dərgahında, Tuqaddisul Məlik, ində səqil əş, ərşin dirəyindən tutub Allahı təqdis edir, Allaha şükür edir. Çünki elə bəzi əməllər var ki, onun nəyidi? Allah dərgahında forması var. Necə ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, insan qəbrə qoyulanda, soru sualdan keçəndən sonra bir mömin üçün gözəl formada bir insan gələcək. Deyəcək ki, sənin üzündən ancaq nur gəlir, xeyirdir. Deyəcək ki, mən sənin salih əməllərindəm. Yəni, əməllər bir formada gələcək. Həmçə, ayət-il kürsünün Allah dərgahında bir forması vardır, şəkli vardır. Baxın, deyək ki, Peyğəmbərimiz s.ə.v. onun dili və iki dodağı vardır, ərşin dirəyindən tutub, ərşin dirəyində Allahı şükredir, Allahın şanına təriflər deyir. Ona görə ayət-il kürs çox önəmlidir. İnsan yol gedərkən, boş vaxtlarında çox-çox nədir? Ayət-il kürsünü oxu. Həqiqətən nədir? Əzəmətli bir ayədir. Çox-çox oxuyan insanı şərlərdən, cadudan, falçıdan, pis insanı qorumaq üçün ən böyük səbəblərdən birisidir. İnşallah toxunar verişlərimizin birisində ayət-i kürsünün önəminə. Ona görə buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ki, kim gecə yatanda oxuyarsa, səhərə qədər ona heç bir şey ziyan olmaz. Səhərə qədər Allah tərəfindən qorunar. Yəni Allah təala onu qorumaq üçün mələklər göndərər. Cinlən, şeytandan, falçıların şərindən uzaq qalar. Ona görə səhər axşam oxumaq, hər namazdan sonra oxumaq gözəldir. Hətta buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ki, hər vacib namazdan sonra ayət-i kürsünü oxuyun. Baxın nə gözəl bir şey. Bir gözəl dinləyicilərimizdən xahiş etmişdi bu duanı deyim. Peyğəmbərimiz sallalləmin ən çox yəni bir ağrıyan yeri olduğunda hansı duanı edərdi? Peyğəmbərimizin möhtəşəm bir duası var. Həqiqətən də bu duaya sarılanlar bunun faydasını görürlər. Peyğəmbərimiz sallalləm ağrıyan yerinə əlini qoyardı. Birinci 3 dəfə deyərdi ki, Bismillah. Yəni nə deməkdir Bismillah? Allahın adı ilə. Deyirsən ki, Bismillah və ondan sonra 7 dəfə bu duanı oxuyar. Yəni, bu duanı ərəbcə oxumaq şərt deyil, öz dilimizdə də oxuya bilər. Çünki bəzən görsən ki, insan ərəbcə oxuyanda onu transkriplə oxuyur, ərəb dili bilmədiyi üçün. Bəzən görsən ki, tələffüzü düzgün etmək o zaman mənası itir. Nə öz dilimizdə, nə deyərdi Peyğəmbərimiz? Əlini ağrıyan yerə qoyardı, 3 dəfə deyərdi Bismillah, sonra da 7 dəfə bu sözü deyərdi. Baxın, 7 dəfə. Hiss etdiyim və ehtiyat etdiyim şərindən uca Allahın izzətinə və qüdrətinə sığınıram. Möhtəşəm bir dua. Yəni, ey Rəbbim, bu ağrımdan, bu ağrıdan, acıdan və yaxud da qorxduğum bir xəstəliyi var, şübhələnirsən, yəni hiss etdiyimin və ehtiyat etdiyimin şərrindən, ehtiyat edirsən bir xəstəlikdən, onun şərrindən, o xəstəlikdən, o bəladan, o müsibətdən, xəstəlik, bəla, müsibətdir, ağrı. Uca Allahın izzətinə, qüdrətinə sığın. Yəni, ey Rəbbim, sənin qüdrətinlə, izzətinlə yalvarıram, bu xəstəliyi məndən uzaq elə. Bu ağracını məndən uzaq elə. Möhtəşəm bir dua. Allahın gücü qüdrətinə sığınmaq bilirsin nə deməkdir? Allah tərəfindən istəyən bir şey ol deyər olar. O qədər əzəmətli Rəbbimiz ki, Altı Quran kənə buyurur ki, "Vəl-ardu cəmiən qabdatu yawmal qiyamə." Qiyamət günü yer kürəsi bütövlüyündə onun ovcunun içində olacaq. "Vəs-səmavatu matviyyatun bi-yəmini." Səmaları isə sağ əli ilə bükəcək. Lə iləhə illallah. Allahın əzəmətinə baxın. Səmalar, 7 səma, hətta gördüyümüz bu ulduzlar, planetlər, milyardlarca ulduzlar, hətta nə deyirlər son şeyə görə NASA-nın, deyir ki, yer üzərində qumların sayı qədər, qum dənəcilərin sayı qədər səmada ulduzlar var. Bunlar hamısı birinci səmanın altında, milyardlarca, sayını heç kimsə bilmir, hələ birinci səmanın sonuna gelib çıxa bilmirlər. Düşün, nə deməkdir, deyirlər ki, filan ulduz nədir? 13 milyard işıq ili. Lə iləhə illallah. Yəni, mümkün deyil ora gedib çıxmaq. Düşünün, 7 səma, hər səma arası 500 illik məsafə, deyir, "Vəs-səmavatu matviyyatun bi-yəmin." Səmalar sağ əli ilə bükəcək. Həqiqətən deyir, Allahı layiqincə qiymətləndirmədilər. Bax, bu deməkdir bu dua. Allahım, hiss etdiyim, yəni ağrıdan və ehtiyat etdiyimin şərrindən uca Allahın izzətinə, yəni gücünə və qüdrətinə sığınıram. Bismillah deyənə 3 dəfə, sonra 7 dəfə bunu deyənə. Hiss etdiyimin və ehtiyat etdiyimin şərrindən uca Allahın gücünə, qüdrətinə sığınıram. Möhtəşəm bir dua. Həqiqətən təcrübə edən insanlar inanaraq deyirlər ki, ağrılar sovrulub gedir. Lə iləhə illallah. Yəni, həqiqətən möhtəşəm bir nədir? Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin duasıdır. Baxın, biz bağışlanmadan danışmışdıq. O ayəni də qeyd edeyim, Nuh surəsinin 10-11-ci ayələrində başlayır, oxuya bilərsiniz. Və sonra nə dedi? Baxın,
bağışlanma diləməyi təlqin edəndən sonra Nuh nə dedi? Mələkum lə tərcun lillahi və qara. Sizə nə olub ki uca Allahın böyüklüyünü, yəni uca Allaha təzim etmirsiniz? Lə ilah illallah. Və qad xaləqakum ətvara. Halbuki o sizi mərhələ-mərhələ yaratmışdır. Ələm tərav keyfə xaləqəllah səbə səməvətin tibaqa. Allahın yedi göyü bir-bir üstündə qat-qat necə yaratdığını görmədinizmi? Və cəaləl qamara fiyhinnə nura. Onun içərisində nur olaraq ayı yaratdı. Və cəalə şəmsə siraca. Günəşi isə çıraq etdi. Yəni, baxın, Allah gücün qüdrətini istiğfardan sonra, bağışlama diləməkdən sonra öz gücünü qüdrətini danışır. Yəni, hanı sizin Allahın gücü qüdrətinə təziminiz, inanmağınız? Yəni, Allah hər şeyə qadirdir. Bəzi insan deyir ki, filan işə görə mən edim də, hardan olacaq? Səbəbə sarılırsan, bəli, amma səbəb yoxdursa, yenə sən bağışlama dilə, səbəbi də yaradan kim uca Allah atala? Səbəblər özü-özündə fayda verməz, əgər Allah müvəffəq etməsə. Onu görə dedi, mələkum lə tərcun lillahi və qara, sizə nə olub ki, onu layiqincə uca tutmursunuz? Yəni, nə deməkdir? Tərkül istiğfar, istiğfar, yəni bağışlama diləmi tərk etmək nə deməkdir? Allah uca tutmamaq. Allah uca tutan, onun gücünə qüdrətinə inanan insan deməli kimdir? Çoxlu bağışlama diləyər. Baxın, bu ayədə nədir? Ayənin sonuna qədər oxuyanda nə qədər nədir? Faydalar ortaya çıxır. Ona görə də hər zaman nədir? Uca Allah-Tağdan bağışlama diləmi. Rəbbimiz hər şeyə qadirdir. Bağışlama haqqında toxunacaq. Hətta bir neçə ayələr var. Çünki biz bu məsələni yaxşı qavramalıyıq. Rəbbimizin vədini bilməyəndə zəif oluruq. Və yaxud da ki, bağışlama dilirik, amma Allahın vədinə inanımız ya zəif olur və yaxud da ki, bilmirik. Əgər bir insan Quran-ı Kərim oxusa, bir məsələ yüzdən çox toxunulubsa Quran-ı Kərimdə, deməli, önəmi var. Baxın, dinləyicilərimizdən birisi yazmışdı, sıxıntım var. Dedim, bağışlama dilə, bu mənim sözüm deyil, Rəbbimizin buyruğudur. 3 gün keçmədi, yazıb mənə ki, həm də olsun. Deyir, sıxıntılam aradan qalxdı, işim düzəldi. Lə iləhəl, 3 gün bəli. Düşün, bir insan ömrünü istiğfara sərf etsə, yol gedir, boş vaxtı var, insan var gün ərzində 30 min dəfə istiğfar diləyir. Yəni, saymaq şərt deyil. Yol gedirsən, boş vaxtın var, minində əyləşmirsən, vaxtını boş-boş düşüncələrə qapılaraq, şeytana qapı açınca, deyin, Allah məni bağışla, Rabbi ixfirli, əstəğfurullah. Görəcəksən, Allah tala necə xeyir qapılarını açır. Yəni, düşün, minlərlə olmuş insanlar həyatında bu barədə yazırlar. Bağışlama diləmək, hər bir işdə insanlar dərdini kiməsə danışmaq üçün adam axtarır və yaxud da ki, etiraz edir, başıma bu nə gəldi? Elə ondansa Allah taladan bağışlama dilə də. Deyin ki, ey Rəbbim, məni bağışla. Yəni, bağışlansan, Allah sənə istədiyini verəcək. Yəni, hətta dua edərkən belə, hər zaman nədir nə? Bağış, Allah məni bağışla. Dua əsasında bağışlamağa qeyd elə. Baxın, çoxlu bağışlama diləmək, dua qapının açılmasına səbəbdir. Bir gün bir nəfər Həsən Əl-Basrinin yanına gəlir. Quraqlıq olması, uzun müddət yağışın yağmasını şikayət edir. Həsən Əl-Basrin ona dedi, Allahdan çoxlu bağışlama dilə. Başqa birisi gələrək ondan çox kasıb olmasından ötür şikayət etdi. Əlacını soruşdu. Dedi Həsən Əl-Basri, salihlərdən birisi, Allahdan çoxlu bağışlama dilə. Başqa birisi yanına gələrək ona uzun zamandır ki, övladım olmur. Allaha dua et ki, mənə övlad ruzləndirsin. Həsən Əl-Basri cavabında ona dedi, Allahdan çoxlu bağışlama dilə. Başqa birisi gəlib, bostanının qurallığından az meyvə verməsinə şikayət etdi. Həsən Əl-Basri eynilə Allahdan çoxlu bağışlama dilə. Bütün bunları görən tələbəsi Rabi İbni Şeybə dedi, ey imam, yəni alim, insanlar sənə müxtəlif şeylərdən şikayət etdilər, ancaq sən onlara hamısı eyni bir şeyi, istiğfar deməyi dedim. Bu nə deməkdir? Həsən Əl-Basri belə cavab verdi. Mən bunları heç mi özümdən demədim? Uca Allah Nuh surəsinin bu ayəsini oxumadın mı? Rəbbinizdən bağışlamanızı diləyin. Həqiqətən o çox bağışlayandır. O sizin üzərinizə bol-bol yağış göndərər. O sizə mal, dövlət, oğul, uşaq əta edər. O sizin üçün bağlar, bağçalar yaradar və çaylar axıdar. Bəli, həqiqətən də belədir. Bu ayəni oxudu deyir. Ona görə qəlb bəzən insanın qəlbi dəmir kimi paslanır. Qəlbdəki ağırlığın səbəbi məhz nədir? Paslanma nədir? Günahlardır. Dəmirin cilalanması cilalandığı kimi qəlbin cilalanması nədir? İstiğfar, bağışlanma dilə ki, qəlbindəki o günahlar tökülsün. Dəmirdən pasın töküldüyü kimi. Ondan sonra nədir? Bütün duaların qəbul olunsun. Duanın Allah yanında qəbul olunması üçün bir neçə
şərtləri vardır. Onlardan birisi nədir? Əlbəttə ki, çoxlu bağışlanma dilə. Baxın, həqiqətən də belədir bu. Allahdan istəyəcəyin ehtiyacların qəlbində saxlayaraq dua etdikdə hər bir duanda Allahın sənin günahlarını bağışlamasını istə. Çünki o əgər səni bağışlayarsa, əff edərsə, ürəyində saxladığın ehtiyaclarını ondan heç istəməsən belə verəcək sənə. Lə ilahə illallah. Yəni bağışlama diləmək baxın budur. Buna toxunacaq Allahın izni ilə. Peyğəmbərimiz nə buyurur müjdələr? Həmçinin olmuş hadisələr ki, bu ibadətə, bu Allaha qulluğa şövqümüz artsın. Nə qədər bunu şövqümüz artsa, dilimizdə sabit edə bilsək, düşünün, ən xoşbəxt insan olacaq. Həm dünya işlərimizdə, həm də nədir axirət işlərimizdə. Uca Allah'a dualarımızı qəbul eləsin. Bu gözəl cümə gündə dualar edəyin. Dualarımıza amin deyəyin. Allah təala etdiyimiz bütün dualarımızı qəbul eləsin. Həqiqətən bax bir şey xatırladım. Allah təala Allah həmd olsun bu gözəl verişimizə görə, rəhbərliyimizə görə. Bu veriş vasitəsilə dinləyicilərimiz Allah təala bizlərə nəyi buyurdu? Nə nemətini çatdırdı? Bağışlama diləyin. Bu öz nemət deyilmi? Əgər bu olmasaydı biz bunu biləcəyidi, bilməyəcəydi. Rəbbimizə həmd olsun. Ya Səməd, gücü və qüvvəti sonsuz, hər şeyi bilən, əsla heç bir şey unutmayansan. Göyləri və yerləri, hər ikisində olanları yaradıb idarə edən sənsən. Ya Səməd, səndən başqa ilah yoxdur. Ya Səməd, bütün kainat sənə möhtacdır. Sənsə heç nəyə möhtac deyilsən. Sən davamlı, tükənməz nemətlərin sahibisən. Sən bizim bütün istəklərimizi versən, bilirik sənin xəzinəndən heç nə əksilməz. Ya Səməd, bizlərə dünya və axirət xeyirlərini ver, bütün dualarımızı qəbul eylə. Ya Səməd, səndən itayət və itayət və ibadət altında keçinə həyat tərzi, düzgün ölüm, rüsvay edici və biaburç olmayan qayıdış yeri istəyirik. Ya Səməd, həmdin təkcə sənə məxsusiyyət naminə səndən diləyirik. Səndən başqa ibadla haqq məbud yoxdur. Sən təksən, sənin şərikin yoxdur. Səndən başqa ibadla haqq məbud yoxdur. Lütufkar və səxavətlisən. Ey səmaların və yerin xaliqi, ey cəlal və əzəmət və kəramət sahibi, ey əbədi və əzəli olan, səndən cənnətini istəyir və cəhənnəm atəşinə sənə sığınır. Ya Səməd, sənin sonsuz salamın xeyir duan olsun Peyğəmbərimizə, onun ailəsinə, əhl-i beytinə. Ya Allah, ya Əhəd, ya Təvvab, ya Cəbbar, ya Hafiz, ya Halim, sənin bütün gözəl adlarınla səndən istəyirik. Ey Rəbbimiz, sən buyurdun ki, dua edin, duanıza cavab verim. Biz də dinləyicilərimizə bərabər əllərimizi sənə açmışıq, səndən istəyirik. Sənin gözəl adlarınla səndən istəyirik. Ya Mucib, dualarımızı qəbul eylə. Biz möhtac qullarını bu cümə günündə sevindir. Ey Rəbbimiz, qapına gəldiyi dualarımızla dualarımızı qəbul eylə. Sənin bütün gözəl adlarınla səndən diləyirik. Bütün işlərimizi səhmana sal, yoluna qoy. Və bizi bir göz qırpımı belə öz ixtiyarımıza buraxma. Ey Rəbbimiz, ruzumuzu bol bərəkətli ilə, kiminlə istəyə arzusu varsa, istəyin arzusuna çatdır. Ey Rəbbimiz, sən bizim Ali Baş Komandanımız, ilham eləb cənablarını qoru, işlərində müvəffəq eylə, uzun ömürlər bəxş eylə. Üç rəngli bayrağımız həmişə yüksəklərə dağlansın, Allahım, sən bizim ölkəmizi məkir düşmənlərimizi hiylələndən qoru. Ya Rabbəl Aləmin, vətənimizin keşində duran əskər və zabitlərimizi qoru, onlara güc qüvvət ver, bizi bağışla, bizə rəhm eylə, bizi doğru yola yönəlt, bizə can sağlığı və ruzu bəxş eylə, bizi islah eylə və ucalt. Ey Rəbbimiz, vətən müharibəsində şəhid olanların şəhadətini qəbul eylə, dərgahında uca məqama yetişir, günahların bağışla. Ey Rəbbimiz, bütün xeyir qapılarını üzümüzü aç. Ey Rəbbimiz, subaylarımıza xeyirli evli qapılarını aç. Ruzu qapılarını, şəfa qapılarını, xeyir qapılarını, daha neçə xeyir qapılarını üzümüzü aç. Övladlarımızın köksünü İslam'a aç. İslam'ın bütün gözəlliklərini aç üzərimizə. Ata-analarımızın dərəcələrini artır, onlardan razı qal. Sorun-sualsız cənnətlə mükafatlandı. Dünyasını dəyişən valideynlərimizin, qardaş-bacılarımızın yerlərini cənnət eylə, qəbirlərini nurla doldur. Bütün dünyadan köçmüş bütün müsəlmanların yerini cənnət eylə, qəbirlərini nurla doldur. Bizim də qayıdmış sənədir. Cənnətinə layiq gör bizi. Pis niyyətli insanların şərindən qoru bizi. Ey Rəbbimiz, bizi həmişə xeyirlə, bizi həmişə xeyirə yaxınlaşdır. Şərdən isə uzaq eylə. Ey Rəbbimiz, lütfünə, mərhəmətinlə xəstələrimizə şəfa ver. Subaylarımıza gözəl əxlaqlı ailələr bəxş eylə. Övladı olmayan ailələrimizə gözlərin nuru olacaq salih övladlar ver. Allahım, bizi ruzləndə qənaətləndə onu bərəkətli eylə. Hər bir itirdiyimizin əvəzinə daha da xeyirlisini bizlərə nəsib eylə. Ey Rəbbimiz, sənə dualar edik. Dualar isə qəbul edən yalnız sənsən. Ey Rəbbimiz, sən bizləri və bizlərdən sonra gələcək nəsillərimiz imanlı eylə. Sənin o gözəl cənnətinə layiq olmaq üçün xeyir əməllərimizin sayını artır. Ya Mücib, bizi yaşatdığın müddət ərzində qorxu sıxıntılarımız aradan qalır. Həmişə qəlbimizə sevinç fərəh ver. Dünya həyatını bizim üçün yüngülləşdir. Sənin xəzinən bitməzdir. Nemətlərini bol-bol ver bizə. Şərəfimizi artır.
Allah'ım, dualarımızı kabul eyle, biz acıları sevindir. Ey Rabbimiz, düşmanlarımızı hadanlarını paramparça eyle, birliklerini darmadağın eyle. Allah'ım, senden hem bir dünyada, hem de ahirette salamatlık dileyerek, ruzumuzu bol bereketle eyle. Ey Rabbimiz, evladlarımızı sana itaat eden, seni seven kullarından eyle, sıkıntısı olan sıkıntıları aradan kaldır, borcu olan borcuna ödemeye yardım eyle, dünyasını değişen valideynlerimizi yeni cennet eyle. Ey Rabbimiz, sen bizleri valideynlerimizle beraber cennetinde Peygamberimiz sallallahu aleyhi ve sellemle bir yerde ile. Allah'ım, dualarımızı kabul ile bu güzel cuma gününde biz aciz kullarını sevindir. Amin, amin, amin.